Yeni kalkotkalarımız gəldi xanımlar. Belə gözəl, super rəngli kalkotkalarımız gəldi. Hər rəngdə var. Çox qalın da deyil, çox nazik də deyil. Əsl qışın məhsuludur. Rəngləri bardodur, qırmızıdır. Biri var bardo, bir də var qırmızı. Daha sonra qırmızı rəngi var, qara rəngi var. Rənglər həddindən artıq çoxdur. Bax, qırmızısı var, qarası var. Belə gözəl bardo rəngi var. Mənim geyindiyim şokolad rəngi var. Daha sonra göy və Göy bildiyimiz sina rəngdir. Bəli, bax göy bildiyimiz Yəni bir var elektrik göy, bir də var sina. Sin və zoğalı rəngi. Bu da zoğalı rəngdir. Biri var zoğalı, biri var qırmızı, bir də var Yanaşı bardo. qoy fərqlənsin. Aha, baxın rənglərdə rəng tonu fərqi var. Qırmızı, zoğalı, bardo, daha sonra qara, sinu və şokolad rəngi. Rəngləri bunlarda hal-hazırda super endirimə düşüb, endirimlərdən yararlanmağa tələsin. Və hələ üstə olan oturuşuna baxın. Çox gözəl modeldir və hər biri də yüksək keyfiyyətlidir. Bax belə gözəl koftalarınızla dəst edib geyinə bilərsiniz. Hal-hazırda endirimdədir, endirimlərdən yararlanmağa tələsin. Qalınlığı da mən sizə deyim də, çox qalın da deyil. Baxın ayaqda görünür. Çox nəzik də deyil. Neçə dendir üstü? 100 deyil də, amma çox qalın da deyil, çox nazik də deyil. Əsl qışın məhsuludur. Bilirsiniz, bu 10 den olsaydı, 15 den olsaydı bunu geyinmək çətin olardı bu soyuqda. Çünki soyuq olardı. Amma elə bir 100 dendir ki, nə qalın deyil, nə də nəzik deyil. Həm də ona yaxşıdır ki, 100 den olmağı. Rənginin tonu çox qəşəng görünür. Ət rəngi demək olar ki, görünmür. Yəni altındakı bədənimiz görünmür, belə deyək. Bəli, hal-hazırda endirimdədir. Sifariş etmək istəyənlər bu videonun altındakı WhatsApp nömrəmizə yazıb sifariş edə bilərsiniz. Metrolara da, ünvana da, rayonlara da çatdırılmamız var. Mağaza yoxdur, yalnız onlayn satışda hansı məhsulu istəyirsinizsə, ya şəklini, ya videosunu çəkirsiniz. Bu videonun altındakı WhatsApp nömrəmizə atıb sifariş edə bilərsiniz. Elə bu videonu sola sürüşdürsəz, baxın başqa bu tipdə olan kalkotka modellərimiz də var. Elə o modelləri də bu modellə bərabər sifariş edə bilərsiniz. Həddindən artıq rənglər həqiqətən həm yüksək keyfiyyətlidir, həm gözəldir, həm də bir çox kalkotkalarda bu rəng yoxdur. Bax belə. Hal-hazırda endirimdədir. Bunu tərifləyə-tərifləyib bitməyəcəm. Hal-hazırda endirimdədir. Endirimlərdən Hamısını yararlanmağa götür. tələsin. Bir daha göstərirəm. Bardo, zoğalı, daha sonra qırmızı, qara, şokolad rəngi və sina rəngi. Belə deyək, tünd göy rəngi hər biri hal-hazırda endirimdədir. Sifariş etmək istəyənlər bu videonun altındakı WhatsApp nömrəmizə yazıb sifariş edə bilərsiniz. Birini mən götürdüm. Siz də götürün. Bax sizə də belə gözəl qalsın. Vsyo, videonu da sola sürüşdürə bilərsiniz başqa kalkotkaları görmək üçün.